Sevimli xalqım, əziz Azərbaycanlılarım, biz yenə bu yardımlara davam edirik. Carçı oğlu MMC şirkətlər qrupu olaraq və Qazax rayon icra hakimiyyəti sağ olsun bizə bu şəraiti yaratdı. Birlikdə hal-hazırda Cəpəyanı kənddəyik. Gördüyünüz bu səddin bir 500 metr o tərəfə ermənilərdir, hansı ki bizim öz doğma torpaqlarımızı işğal edibdi. Biz də bu günlərim qərara aldıq ki, öz əskərlərimizin arxasında ən yaxın olan insanlara bu yardımları paylamağa başladıq və hal-hazırda da Qazağın Məzəm kəndindəyik. Üç birlikdə sözünü siz daha geniş şəkildə nümayiş etdirirsiniz. Ona görə çox sağ ol deyirəm sizə. Bütün iş adamlarının hər biri də bu prosesə qoşulsa daha məqsəd uyğun olar. Burada. Ana. Elle gel baba. Benim yine de nöbet geldi. Canlı sağ ol. Çok sağ ol. Sağ ol. Canlı hanım siz de gelin. Ha ha ha. Ulan efendim. Nereden geldin? Direkt gel. Gel bir yerde düşür anıya. Gözle gözle. Sağ ol. Allah razı olsun. Sağ ol.